Axşamınız xeyir olsun, hörmətli izləyicilərim, YouTube kanalı izləyicilərim. Bu gün mən sizə Sabunçu rayonunun Zabrat 1 qəsəbəsində, Zabrat yolunda, Zabrat Kuruğuna yaxın, Seyid Marketin yanı, yolun üstü, yoldan bir 100 metr, 150 metr məsafədə yerləşən 3.6 sot torpaq sahəsində inşa olunmuş 2 mərtəbəli monolitli həyət evimizi sizə təqdim edirəm. Evin qiyməti 250 min manatdır, sənəd kupçadır. Həyətində sanitar qovşağı yerləşir, təmirlidir. Həyət darvazası pultla idarə olunur və darvazadan çölə də yeri var maşın saxlamaq üçün. Evin hər iki tərəfinə keçid mümkündür. Kommunallar çəkilib, qazı, suyu, işığı daimidir. Qiymət start və qiymət 250 mindən satışa çıxıb, real alıcıma endirim olunacaq səhifədən gələn alıcıya və həyətində demək manqalnisi, əl üz yumaq üçün yeri və belə bir bisetkası yığılıb hazır. Gir yaşadır. 4 daş kürsüdə evin hər iki tərəfinə keçid mümkündür. Evin tam həyətini bir daha sizə təqdim edim. Gördüyünüz kimi. Keçək indi evin içərisini sizə təqdim edim. Mərmər, istipol. Birinci mərtəbə monolitdir. Keçirik evin qonaq otağına. 250 kvadrat metrdən ibarətdir. Tikili sahəsi. Qoşa daşdan tikilib. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Polulaminatdır, qapıları Avropa qapılarıdır. Qonaq otağından keçirik evin mətbəxinə. Maşallah, mətbəx böyükdür. Xanımların ən sevdiyi yer olduğu üçün mətbəx də böyük saxlayıblar, qəşəngdir. Və keçək indi demək burada əsas məsələ sanitar qovşağı ayrı-ayrılıqdadır. Sanuzel və sanitar qovşağı, duş kabinə yeri də qoyulub. Keçirik indi evin belə əsl qanuni 2 mərtəbədə bir dənə belə yataq otağı mütləqdir ki olmalıdır. Valideyn otağı deyək bura. Və orada qladovkadır, banka yeri fıstıq qabığından düzəldilib. Qəşəng. Sadəcə yəni bura bizə görə qoyulub ki, çəkiliş zamanı cızıq salmayaq. Kim alsa Allah xeyrin versin, qəşəng yerdədir, yeri superdir. Asfaltın qırağı, bütün marşrutlar, marketlər hamısı yerləşir. Şəraiti qəşəngdir, yaxşı yerdədir. İkinci mərtəbədəyik hal-hazırda. Uzun bir koridordur. Aboyları gözü yormur, səliqəlidir. İkinci mərtəbəsində də sanitar qovşağı yerləşir. Duş kabinə yeri quraşdırılıb. Bir dənə solda belə maşallah böyük yataq otağıdır. Böyük yataq otağının içərisində də sanuzeli var. Duş kabinə yeri quraşdırılıb. Demək bir yataq otağı, ikinci yataq otağı, üçüncü yataq otağıdır. Evin üçüncü yataq otağı. Üç dənə sanuzeli var bu evin içində. Dördüncü yataq otağıdır. Ölçüləri normaldır. Aboyları bahalı aboylardan istifadə olunur. Təcili satılır. Belə sonuncu yataq otağıdır. İkinci mərtəbəsində demək 3 dənə yataq otağı, bir dənə aşağıda 5 otaq, 5 otaq, qonaq, mətbəx, 3 dənə də sanuzel, bir dənə də həyətdə. Sənəd kupça, yola yaxın. Məhəlləsi də görürsünüz, ora böyük məhəllədir. Qiymət 250 mindən satışa çıxıb. Real alıcıma indirim olunacaq. İkinci mərtəbəsi də monolitdir. Təcili satılır. Keyfiyyətini də söz ola bilməz. Gələndə ustavızı da gətirə bilərsiniz. Yəni gəlsin, baxsınlar. Təcili satılır.